101. sualda kaldığımız yerden izahlarımıza devam edelim. Ben Nerşe Gabulu, Reizit sualları 2001 suallardır. Demek deyir ki, P 3 kez plus 4 beraber verib deyim. Bu çox hadisi verib. P x polinomunun, yəni polinom çox hədli deməkdir. X plus 5'e bölünməsinin alınan qalığı tapın. Əgər biz 3 kez plus 4'de hər hansı bir T'de X'i tapsaq, T minus 4 bölü 3 olar. Gətirib harada X'i var, yenə T minus 4 bölü 3 yazaq. Onda olacaq P T beraberdir. T minus 4 bölünsün 3'ün kubu. Üstə gələk. T minus 4 bölünsün 3'ün kvadratı. Minus T minus 4 bölək 3. Minus 2 bərabərdir. Bu şəkildə. X plus 5 bölünməsindən alınan qalıq deyirsə. Harada T var yenə mənfi 5 yazıq. P mənfi 5 bərabərdir. Mənfi 9 kubu mənfi 81 vuraq 3 bölünsün 3. 27 daha doğrusu. Üstə gələk. Üstə gələk. 9'da. 9'da 81 minus. Daha doğrusu biliyoruz. 3 ise 9 minus 2. Bərabər. Bu da qaldı. 9 mənfi 81 vuraq 9 olmalıdır. Aha. Bu da qaldı. 3 mənfi 27. Üstə gələk 9, üstə gələk 3 minus 2 bərabərdir. Mənfi 29, üstə gələk 10, 2 da bərabərdir. Mənfi 17. Doğru cavab olmuş oldu. 101-ci sualda mənfi 17. 102-ci suala baxaq. Sual 102. Sahilərin nisbəti 64 bölünsün 49 olan figurun perimetrlər fərqi 12'dir. Yəni P1-in P2 olan nisbəti onda olacaqdır. 8 bölək 7. Yəni biri 8K, biri 7K. Perimetrlər fərqi... Əgər 12 isə K bərabər oldu 12. Böyük figurun perimetrini soruşur. 8 vuraq 12 bərabər 96. Doğru cavab oldu 96. 103-cü sual. Bərabərsinin tam əllərinin cəmini tapın. 103. Necə tapaq indi bunu? Baxaq. Birinci halda modula müsbət verək. 10 bölünsün modul x minus 2 minus 1 minus 1 bölünsün. Bu da müsbət verəndə x minus 3 çıxır. Minus 1 bölü 2 böyükdə 0'dan. X minus 3'e ortak vuruq gətirsək, məxrəz gətirsək, deməli, X minus 3 vuraq 2'ye. Bu da qaldı 20 minus, aha, X plus 3. Bu da 23 minus X verir bizə. Düzdür, böyükdə 0'dan. Sıfırlarını tapsaq, biri 23 edər, biri 3 edər. 0 versək, mənfi, 20 versək, hər hansı bir müsbət. Tutaq ki, hər hansı bir 26 versək, mənfi. Bizə müsbət aralıq lazımdır. 3-23. 3-23 aralıq. İkinci halda biz buna versək, əgər, belə deyim, mənfi, modulun içində təbii ki, 10 bölünsün, 2 minus 2, minus 1, bu da bizə 1 minus 2 verir. Minus 1 bölə 2, böyükdür 0'dan. 2 vurulsun 1 minus x ortak məxrəz gətirsək 20 minus 1 plus x, yəni 19 plus x olar. Böyük 0'dan. Sıfırlarını tapsa müsbət 1 ilə mənfi 19. Mənfi 19 müsbət 1. İndi baxaq. Deməli 0 versək müsbət mənfi mənfi. Bizə lazım olan aralıq mənfi 19 ilə 1 aralığıdır. Bir de məxrəz sıfır ala bilməz. Mənfi x minus 2 minus 1 fərqli olmalıdır sıfırdan. Modul x minus 2 fərqli olmalıdır birdən. X minus 2 bərabər 1. X fərqli olmalıdır 3'dən. Onu sala bilmir. Bir de x fərqli olmalıdır. Mənfi 1 müsbət 1'dən yenidə bunu ala bilmir. 3-23 aralığında baxın. Hansı dətləri var? Mənfi 19'dan. Bir dəndə burada qədən baxın. Mənfi 19'dan. Mənfi 18. Mənfi 17 vs. Sıfıra qədər bir daxildir. Üstə gələk 3'dən 3, üstə gələk 4, üstə gələk və s. üstə gələk 18, üstə gələk 19, 20, 21, 22'yə qədər. Bax belə. Müsbət mənfi 18'lər hamısı islah gedirmi? Bəli gedir. Amma burada bir şey var ki, nəzər almaq lazımdır ki, 1-i və 3-ü ala bilmir. Ona görə 1 və 3-ü axırda bu cəmdən çıxacam. 1 və 3-ü axırda bu cəmdən çıxacam. Bunu toplasam... 19, 20, 21, 22. Deməli, 63 üstəyə gələrəm. 19-dan çıxaram 4-ü 15. 63 üstə gələk. 1-i və 3 çıxmışam. Aha.
15. Daha doğrusu mən burada bir dənə baxın. Mənfi 18-dən 0-a qədər. Bir də onsuz da bir bu aralığa düşmür. 3-dən 23-ə qədər. Yəni 4-dən başlamalıyım. Üstə qədər 5, üstə qədər 6 və s. Üstə qədər 18, üstə qədər 19, üstə qədər 20, üstə qədər 21. Üstə qədər 22. Mənfi 18-dən baxın, mənfi 18-dər. Bunlar 17-yə qədər gedir. Burada qaldı 19, 20, 21, 22. Buca. Ki bu da bizə bir bax. 19 üstə qədər 20 üstə qədər 21 üstə qədər 22. Bir də mənfilərdən 1, 2, 3 qalıb. Artıq mənfi 4-dən islah olmağa başlayıb. Deməli 19-dan çıxsam 5, 6, 13 verir. 13 üstə qədər 63. O da bərabər 76. Doğru cavab oldu 76. Belə maraqlı və diqqətli bir məsələ idi. 104-cü sual. M parametrinin hansı qiymətində? X kvadratı minus 8 modulu kreis plus m minus 2 bərabər 0 tənliyinin 4 müxtəlif hər kökü var. Birinci halda 4 müxtəlif hər kökü olması üçün diskriminant 0-dan böyük olmalıdır bu tənliyin. Yəni mən bu modulu x-də, modulu x-də 0-dan böyük olmalıdır ki, bir dəfə müsbət, bir dəfə mənfi verir. Birinci halda x-in kvadratı minus 8 kreis plus m minus 2 böyük 0. Düzdür. D bərabər 64 minus 4 vurulsun m minus 2 böyükdə 0-dan. 64 minus 4m plus 8 böyük 0-dan. 56 qalır. Minus 4m. Minus. Aha, minus 4m. Böyükdə 0. 56. 4m kiçikdir 56. M kiçik olmalıdır 14'dan. Burada daha doğrusu toplamalı 72. 72 minus 4m böyük 0. M de kiçik 18'den. M 18'den kiçik olmalıdır. El. Bir de biz dedik ki bak modul x var. Bak bu belirliydi. Ne olmalıdır? 0'dan böyük olmalıdır. M kiçik 18'den. Buraya kadar el. Aydın oldu. Bu da bizim diskriminantımız. Bak belə. Diskriminantımız oldu 64, 64 8 gələndə 72 minus 4-də. Bax belə. X1-i tapaq. X1 bərabərdir. Kökün altında mənfi 8, müsbət 8 üstə gələk. Kökün altında 72 minus 4-də. Bölünsün 2. Böyük olmalı 0-dan. Deməli, burdan kökün altında 72 minus 4-də. Böyük olmalı mənfi 8-dən. Bu həmişə deyir. İkinci halda bu mənfisini götürsək, mənfi, mənfi, mənfi 70-in böyük mənfi 8, biz bunu müsbət kimi qəbul edək. İşarəni dəyişək, işarə dəyişsin. Burada 70-in minus 4-də 2-çikdir 64, m də böyük olmalıdır 2-dən. Baxın, m 2-dən böyük olmalıdır, 18-dən kiçik olmalıdır, 2-18 aralığında. 2-18 doğru cavab oldu, 2-18 belə bir maraqlı bir sual idi. 105-ci sual, metal pul 5 dəfə atılır, 3 dəfə geri büzün düşməsi, kombinizon 5-dən 3, 2-də 1-in kvadratı vuraq, 2-də 1-in kubu bərabər. 5 faktorial bölə 2 faktorial vuraq, 3 faktorial vuraq, 4-də 1 vuraq, 8-də 1. Bernoulli tənliyi ilə gedilir. Burada qaldı 4 vuraq 5, 10. 10 vurulsun, 32-də 10 da bərabərdir. 16-da 5. Doğru cavab oldu, 16-da 5. Nömrə 106. Rombun diaqonalların kəsişmə nöqtəsindən tərəfə qədər məsafə 4 üçatda 3. Tərəfinə qədər məsafə 4 üçatda 3. Kiçik diaqonalda 16-dır. Kiçik diaqonal 16-dırsa, onda buruldu 8. 8 isə onda vurulacaq 4. 4, bu da oldu. Bir tərəf oldu 4. Rombun perimetrini soruşur. Niyə bu? Biz burada 30 dərəcə yapacaq qarşısında qat edib hipotenuzun yarısına bərabər. Deməli, bura 60 dərəcə. Bura 30-dur, bura 60-dır. Onda burada 60 dərəcədir. 60 dərəcədirsə, bax, bir rond çəkirəm. Bura 60 dərəcədir. Bura 8 isə, bura da 60 dərəcədir. Bu da 60 dərəcədir. Bərabər tərəfli. 8 oldu mu? 16, 16-nın yarısı 8. Daha doğrusu 16. 60 dərəcəni tapdıq. 8 isə 8, 16. 16, 16, 16. Onda perimetr bərabər 16 vuraq 4 bərabər 64. Doğru cavab oldu 64. 107-ci sual. Düzgün altı bucaqlının böyük diaqonalı. Bu düzgün altı bucaqlı olsun.
Öğüt diagonalı 12 ise böğüt diagonal tarafın ikimisine beraberdir. Onun da tarafı oldu 6. Sonraki tepe noktasından en küçük diagonal, en küçük diagonal. Bak burası 120 derecedir. Burada bir 3 bucak 8. 6, 6. 120 derecesi olacak 6 kökaltı 3. Tepe noktasından diagonal kadar olan mesafe. Küçük diagonal kadar. İndi 6 kökaltı 3 ise burası olacak 3 kökaltı 3. Burası 3 kökaltı 3. Demek burası 3 imiş. 3. En küçük mesafe oldu 3. 108. sual. Sual 108. Y beraber 2x minus 5 bölünsün 6 minus 3x. Asimtotlarını tapın. Asimtotlarını tapanda birinci məxrəci şaqlı asimtot tapırıq. 0'a beraber de x beraber 2. Üfüqi asimtot tapanda limit. Limit x yaxınlaşdıqda 0'a 2x minus 5 bölünsün 6 minus 3x de beraber de. Her taraf x'e bölse 2 minus 5 bölünsün 2x. 6 minus 3. 6 bölü 8 minus 3. Bunlar getdi. 0 koyanda daha doğrusu sonsuzluk üzülsəm sonsuzluk koyanda 0'a yaxınlaşır. O da bərabərdir. Mənfi 3'də 2. Doğru cevab olur. 2 ve mənfi 3'də 2. 109. sual. İnteqralını hesablayın. Sual 109. İnteqral biz bunu 2'də 1 sinus 2x kimi yazsaq. O da bərabərdir. Mənfi 2'də 1, mənfi 4'də 1. Hətta qoysunuz 2x kimi yaza bilərik. Plus c. Bu da bizim integralımızın cevabı. Nömrə 110 ne deyilir? Fx beraber de sin üstü 4 3x olarsa f törəmi. F törəməsini tapsaq ve pi bölü 12 qiymət koymalıdır. 4 keçdi qabağa. Sinus kubu 3x vurulsun. Bir de sin üstü 3x'in özünün törəməsi. 3 koysunuz 3x. Bax belə. Beraber de 12 sinus kubu vurulsun. Pi bölünsün 4. Pi bölü 4. Vurulsun. 3 vurulsun. Koysunuz pi bölünsün 4. Bu da beraber. 12'nin çabırında 36 vuraq. Bu da kök altdaki bölünsün 2 veya da 1 bölü kök altdakinin üstü 4 demektir. Yani 36 bölünsün 2, 2'nin kvadratı 4. Burada 4'ü çabırıp 12 yazıp yeniden çabırmışam. 12 oldu. Demek 12 bölünsün 4. O da beraber de 3. Doğru cevabı oldu. 113.